Türkiye'de 20 günden çoxdur tətbiq edilən məhdudiyyətlər artıq nəticə verməyə başlayıb. Səhiyyə Naziri Fəxrəddin Qoca keçirdiyi briefingdə bildirdi ki, böyük şəhərlərdə təxminən 25 gün bundan öncə sürətlə yayılan virusa yoluxanların sayında bir həftədir ki, kəskin azalma var. Bu, eyni zamanda reanimasiya yerləşdirilən ağır xəstələrin sayını da təsir edib. Nəzərə çarpacaq azalma böyük şəhərlər İstanbul, Ankara və İzmirdə də müşahidə edilir. İstanbulda günlük yoluxma sayında 50%-lik azalma var. İngiltərədə aşkar edilən və dünyada təşvişə səbəb olan COVID-19'un yeni növü ilə bağlı da danışan Səhiyyə Naziri qabaqlayıcı tədbirlər nəticəsində virusun ölkəyə girişinin 3 ay gecikdiyini qeyd edib. Bilinməlidir ki, bu mutasyon Eylül ayından beri mövcud. Koronavirus zaten damlacık enfeksiyonu ilə bulaşan bir hastalıktır və yayılma hızı çox yüksəkdir. Mutasyonun yayılma hızını artırması çarpan etkisi yapabilir. Ancak mutasyon ve varyasyonlar düzenli olarak taranmaktadır. Ülkemizde halk sağlığı referans laboratuvarlarımız bu işi düzenli olarak yapmakta ve gelişmeleri Dünya Sağlık Örgütü'ne bildirmektedir. Yerli peyvənd məsələsinə toxunan Fəxrəddin Qoca dedi ki, bu istiqamətdə də müsbət nəticələr əldə olunub. Bir neçə yerli peyvəndin sonuncu mərhələsindəki nəticələr izlənilir. Yaxın günlərdə yerli peyvəndlə də bağlı sevindirici xəbər olacaq. Koronavirusa qarşı Çin istehsalı peyvəndin yoxlamaları isə uğurla başa çatıb və bu peyvəndin effektliyi 91,25% olaraq hesablanıb. Çin makamları da Türkiye'ye gönderilecek olan aşı dozları için onay işlemlerini tamamladılar. Üreticinin depolarında hazır olarak bizden gelecek haberleri bekleyen aşılarımız bir aksilik olmazsa pazarı pazartesiye bağlayan gece yola çıkıyor. Bir yılı çok yorucu ve yıpratıcı bir şekilde geçirdik. İnancımız bize her darlıktan sonra bir genişlik olduğunu söylüyor. İnanıyorum ki bugün millet olarak bu darlık zamanından genişlik günlerine geçişimizin habercisi olacak. Milletimizin inanç ve azmi her türlü badirenin üstesinden gelecek büyüklüktedir. Qeyd edeyim ki, bugünə qədər Türkiyədə 2 milyondan çox insan bu virusa yoluxub, 19 mindən çox yoluxan şəxs dünyasını dəyişib.